Salam, kanımızın Devit Kranzəyimiz. Xoş gördük hər birinizə. Bu gün sizlərə Masazır qəsəbəsində ikinci raz maketin arxasında 4 otaqlı, 2 mərtəbəli, malalıt betonla inşa edilmiş şəhət evini məmnə tənish edirəm. Evimizin xarici görünüşüdür. Gördüyünüz kimi 5 taş kürsü üzərində inşa edilibdir. 4 otaqdan ibarətdir. 140 kvadrat ümmi sahəsidir. Evimizin həyət yanı sahəsidir. 1 sot yarım torpaq sahəsində inşa edilib. 2-3 avtomobil rahatlıqla daxil olur. Mərkəzi Kanada sistem tropuna qədər mövcuddur. Su xətti. Gördüyünüz kimi bütün kanca -qa xətlər hamısı mövcuddur. Bura isə evimizin zəzəmiyə giriş olan hissəsidir. Quru xətlə yerləşir. Onda nəzərinizə bir daha çatdırım. Evimiz qapçalıdır. Kombi xətləri çəkilibdir. Kombi aparatı burada yerləşdiriləcək. Gördüyünüz kimi qaz xətinə qədər çəkilibdir. Evimiz həm Gəncə şəhərinin arxa hissəsində, həm də Masazıda ikinci ərazı marketin arxa hissəsində yerləşir. Foto da mən sizə evimizin həyətan sahəsini çəkib təqdim edim. Ətraf tam yaşayışlı olan evlərdir. Evimiz möhkəm tikilidir. Demək olar ki, şəxsi tikilidir, dəyərli izləyicilərimiz. Mərcəbə arasından olur betonudur. İndi isə bizim içərisinə mən sizə yaxından tanış edim. Evimizin giriş olan hissəsidir. 1-ci mərtəbədə yerləşir bizim qonaq otağımız, mətbəximiz, sanitariya qovşağımız və 2-ci mərtəbəyə qalxma pəkanımız. Döşəməsi laminat döşəmədir. Divar kağızlarına qədər bahalı divar kağızlarıdır. Bura evimizin geniş belə bir qonaq otağıdır. Qonaq otağı 25-30 kvadratdır. Yaxındır. Pəncərəsi öz həyətinə baxır. Günəş işığı yetərincə otağınıza düşür. Burdan da çəkib mən sizə təqdim edirəm. Gördüyünüz kimi dəyərli əzələyimiz qoşa hörgüdür. Buradan da mən sizə göstərəm tapılar, aç ah, və yox, qapılardır. Çox keyfiyyətli təmir olunubdur. Ucuz qiymətə satışa çıxarılıb. Deməli, onlar ki bazar qiymətindən ucuzdur. Dəyərli izləyicilərimiz, evimiz 2 mərtəbə, 4 otaqdan ibarətdir. Evimizin qiyməti 68.000 manatla satışa çıxarılıb. Real müştərilərimizə endirim olunacaq. Bura sevincimizin mətbəx olan hissəsidir. Mətbəx də yetərincə genişdir, 12 kvadratda yaxındır. Mənim belə ağasım kafeləri vurlubdur. Bunca kafeletlər hamısı çəkilibdir, kombikatlarına qədər çəkilibdir. Buradan da mən sizə göstərin ki, dəyərlidir, səliqəli, gözümüz quşağlıdır. Plokanın da altı qloqofqa üçün nəzərdə tutulubdur, əlavə əşyaların yığılması üçün. İndi Svetimizin ikinci mərtəbəsi ilə məhsuz yaxınları tanış edim. Bitə hanəzəvizə çatdığım ki, dəyərliz izləzə mərtəbə arası manalı etbetondur. Teləkən taxılıb köçəndir. İkinci mərtəbənin döşəməsi laminatlı döşəmə. İkinci mərtəbə birinci yataq otağı. burası ikinci ən böyük yataq otağıdır. Gördüyünüz kimi yetərincə genişdir və sonuncu yataq otağımız. İkinci mərtəbədə sanitariya-qoşuğu tamam otağı mövcuddur. Burda da məsəl çəkib təqdim edim. Və irgana çıxışımız. Çox hündür bir ərazidə yerləşir. İkinci Araz marketin arxasında yerləşir evimiz. Bir daha nəzərinizə çatdırım ki, evimiz quvçalıdır, 68.000 manatla satışa çıxılıb, real müştərilərimizə endirim olunacaq. Kanalımıza bu videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan əmlaklarla birinci növbədə siz tanış ola biləsiniz.